çaylı məktəb-liseyi kompleksindəyik. Bugün təxminən 83 min məktəbli məzun olur. Az-edo-az olaraq onların son zəng həyəcanına şərik olmağa çalışdıq. Yeddinci ildən son zəng 14 iyun tarixində keçirilir. Bu ildə Təhsil Naziri Ceyhun Bayramovun müvafiq əmri ilə tədbir saat 10-da başlayıb 2 saat davam etməlidir. Tədbir Azərbaycan dövlət himni ilə başlayıb. Daha sonra Azərbaycan dövlət və məktəb lisey kompleksinin bayraqları təqdim olunub. Çıxış üçün söz məktəbin direktoru Fuad Babayeva verilib. O, fəaliyyəti dövründəki dəyişiklik və uğurlardan danışıb. Azidovas valideyn və məzunların son zəng təəssüratlarını öyrənib. 11-ci siniflərin həyatlarında həmişə uğurlar arzu eləyirəm. Mən özüm bu 21 il bundan öncə bu liseyin, bu məktəbin məzunu olmuşam. Hər zaman fəxr eləmişəm öz məktəbimin müəllimləri ilə. Təbii ki, həm sevincli, həm kədərli hisslərim var. Sevincli olmasının səbəbi odur ki, qarşımızda uğurlu bir gələcək durur. Kədərli olmasının səbəbi isə bu idi ki, 11 illik bir sinif yoldaşlarımızdan, müəllimlərimizdən, hər birindən ayrı qalacaq. Ümid edirəm ki, məzun olduqdan sonra da heç kəs bir-birini itirməz. İqtisadçı olaraq gələcək həyatımı burada qurum, kariyeramı burada qurum, yəni vətən üçün xidmət edirəm. Gözəl hisslərdir, yəni hər bir şagirdə 11-ci sinifin məzun olmağı arzu edirəm. Yəni, hər bir insana bütün məktəb yoldaşları, sinif yoldaşlarıma və məktəbdə olan tanışlarıma gələcək həyatını müvəqqəidə arzu edirəm. Özüm də bitirdiyim üçün yaxşı bir məktəbdə oxumuşam, yaxşı ki bu cür müəllim kollektivim oldu. Təbii ki, təhsil öz yerində, sonra mədəniyyət, insanların arasında, toplum arasında danışıq qabiliyyəti, nə bilim, o qədər şey öyrədib ki, say bitməz. 11 ildir məktəbdə oxuyuram, ayrılmaq biraz çətin gəlir. Yeni həyata addım atırıq, bu addımları inşallah düzgün atarıq. İlk addımımız təbii ki, institutda olacaq. Müəllimlərimiz bizə çox şey öyrədib bu məktəbdə, onlara mən minnətdarlığımı bildirirəm. Bu məktəbin hər şeyini öyrətmişdik. Müəllimlərlə artıq bir ailə kimi idi. Biraz hüzünlüyəm, kədərliyəm ki, bu illərə bir də qayıda bilməyəcəm. 11 il mənə bir çox şey verdi. Bunların arasında paylaşmaq, əylənmək, bir yerdə bir ailə olmaq. Tədbir 11-cilərin kompozisiyaları ilə davam edib. Tədbir son zəngin çalınması ilə yekunlaşır. Hələ onda bu dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm, qüssəmiz, kədərimiz...